Salamlar olsun əziz müəllimlər və abonentlər. Hər birinizi kanalımda görməyə şadam. Deməli, çətinliyi çəkdiyiniz hansı mövzular varsa, şərhlər bölməsinə yazın. Şərh bölməsində mən oxuduqdan sonra çətinliyi çəkdiyiniz mövzuların izahını sizinlə paylaşım. Demə, bu tip videolarımın gəlməyini istəyirsinizsə, kanalıma abunə olun. Nəlil Akademiyə Azərbaycan dili fənninə üzrə həm müəllimlərin, istər miq imtahanına hazırlaşan, istərsə də sertifikasiyaya hazırlaşan müəllimlər eləcə də şagirdlər üçün hesab edirəm ki, yararlı bir kanal olacaq vaxt itirmədən qeydlərimizə keçmək istəyirəm və ə, onu da qeyd edim ki, ə, bu tip videoların ardını gəlməyini istəyirsinizsə, kanalıma abunə olun və ə, linki paylaşmağı unutmayın. Təbii ki, qaydalar və izahlar xoşunuza gəldiyi halda ə, bəyənmə bəyənməyi, yəni like etməyi də unutmayın. Deməli, vaxt itirmədən qeydlərimizə keçək. Deməli, birinci danışacağam elə belə sözləri var ki, bir çox müdavimlər, ə, yəni şahid olduğum bir məqam var ki, bu tip sözlərdə çətinlik çəkir. Deməli elə-belə sözləri həm əvəzlik kimi işlənmə məqamı var, həm də köməkçi nitq hissəs kimi, yəni omonimlik, qrammatik omonimi təşkil edir. Bu sözləri necə seçəcəyik, əvəzlikdir yoxsa Ə, ümumiyyətlə elə-belə sözü nitq hissəsi olaraq nədir, biz onu morfoloji olaraq nə götürəcəyimizi bilmək üçün dəyərli müdavillər, burada vacib qeydlər var ki, bunu unutmayın. Məsələn, yazıram elə qız. Və ya da belə insan. Və ya da yazıram oturcu elə oturmaq və ya da belə hazırlaşmaq, hazırlaşmaq və s. Yenə yəni, dəyərli müdavimlər, elə belə sözləri bu yazdığım 4 nümunədə heç də heç birisi nitq hissəsi olaraq nə sifət, nə də zərf kimi götürmək hüququmuz yoxdur. Bir çoxlarınız xüsusilə də ibtidai sinif müəllimlərinin yaralı yeridir bu. Məsəl elə qız deyəndə necə qız deyirlər? Sifət deyirlər. Və ya da elə oturma deyəndə eləni zərf deyirlər. Yadınızda qalsın. Yadızda qalsın bir şey unutmayıncə elə belə bu, qeyd etdiyim bu 4 nümunədə altından xətcəkdiyim sözlə nitqssəsi olaraq əvəzlikdir dəyərlə müdaviimlər əziz abituriyentlər əziz şagirdlər çünki elə-belə deyə biznə sifət keçirməmişik nə də zərf keçirməmişik sadəcə olaraq əvəzlikdir biz əvəzlik bəsin keçəndə sizinlə qeyd etmişik ki əvəzlik bütün nitq hissələrini əvəz edir və unutmayın ki əvəzlik hətta özü özündə əvəz edir və bütün nitq hissələri bütün əsas nitq hissələrini əvəz edir deməli elə qız deyirəmsə sifəti əvəz edibdir Belə insan deyəmsə, belə sözü sifətə əvəz edən əvəzlikdir. Yəni biz bu sözləri morfoloji olaraq əvəzlik deyəcəyik. Və ya da elə oturmaq deyirəmsə, elə sözü zərfə əvəz edib. Və ya da belə hazırlaşmaq deyirəmsə, belə sözü zərfə əvəz edibdir. Yəni bu məqamlarda xahiş edirəm diqqətli olaq. Siz bu sözləri morfoloji olaraq təhlilə cəlb edəndə zaman, morfoloji təhlil zamanı bu sözlərdə intiqsası olaraq əvəzlik kimi götürəcəksiniz. İsə bilirəm ki bu məqam aydın oldu. Çünki biz nə elə-belə sözündə sifət nə də zərf bölməsində bu tipdə sözlər keçməmişik. Əvəzlikdir. Sadəcə olaraq isminin qarşısına gəlirsə sifətəvəz edir. Gördüyünüz kimi isminin qarşısına gələndə sifətəvəz edir. Feilin qarşısına gəldisə zərfəvəz edir. Feilin qarşısına gəldikdə belə sözü zərfəvəz edir. Nitqsəs olaraq nə götürəcək? Əvəzlik. Adı üstündə əvəz edir. Demirəm isimdir və ya da sifətdir və ya da zərfdir. Əvəz edir sadəcə olaraq. Bunu unutmayın. İsə vidirəm bu mega meydan oldu. İndi elə-belə sözləri həmçinin ədəd funksiyasına çıxış edir, dəyərli müəllimlər. Bunu necə seçərik? Yadınızda bir şey saxlayın ki, elə-belə sözləri həmçinin ədəd funksiyasına çıxış edir. Bu o zaman baş verir ki, elədən və ya da belədən sonra, yəni bu sözlərdən sonra hər hansısa bir adam adı, yəni şəxs adı və ya da elədən belədən sonra ə, əvəzlik Yəni fərqləmir əvəzin hansı növ olur olsun, əvəzlik gördünüzsə, ə, elədən belədən sonra əvəzlik gördünüzsə, şəxs adı gördünüzsə, unutmayın ki, və bir də sifət gördünüzsə, 99% hallarda bu söz, yəni elə-belə sözüb aldığın xəçəkdiyim sözlər ədat olacaq nitq hissəsi olaraq. İndi nümunələrlə deyəcəm, daha aydın başa düşüləcək. Məsələn, yazıram ki, belə bir nümunə deyirəm. E, tutaq ki, elə lalədə bizdə Belə bir cümlə yazdım, düzdür? Burda elə nə olacaq nitq hissəsi olaraq? Avtomatik olaraq ədad götürəsiz, çünki niyə? İsmin qarşısına gəlib. Və ya da yəni şəxs isminin yoxdursa, şəxs adının qarşısına gəlir. Yəni isim olaraq yanaşdıq, yanlış olar. Şəxs adının qarşısına, adam adının qarşısına gəldikdə. Və ya da yazıram ki elə eləsən eləsən bu işin öhdəsindən gələrsən, tutaq ki, öhdəsindən gələrsən vəsualə. Yəni artıq yazmıram. Burda elə nə olacaq? Ədət olacaq. Niyə? Çünki əvəzlik gəlib ondan sonra. Və vaxta elə həmin binada yaşayırdı deyirəm. Elə nədir? Əvəzlik yox, ədət olacaq. Çünki niyə? Həmin əvəzlik gəlibdi. Eləcə də sifət gələrsə, məsəl deyirəm ki, elə gözəl elə gözəl müəllimim var. Elə nə olacaq? Və vaxta elə gözəl müəllimdir ki, elə nə olacaq? Nəticəsə sual olar ədət olacaq. Elə gözəl müəllimdir ki, bu nədir? Ədətdir. Bunu unutmayın. Yəni elə belə sözlərindən sonra hər hansı bir adamadı və yaftı əvəzlik, və yaftı sifət gələrsə, elə belə sözün iktisası olaraq ədət olacaq. Hesab edirəm ki, bu məqamda aydın oldum. Sonra dəyərli müdazimlər, əvəzlik bəsində bir çoxlarınız üçün qaranlıq qalan və əminəm ki, videoya baxan izləyicilər Əlbəttə ki, təsdiqləyəcək də fikrim. O bu əvəzinə sonra vergül işarəsinin qoyulması ilə bağlıdır izah. O bəvəziyindən sonra nə zaman vergül qoyulur, nə zaman qoyulmur? Yəni bu işarə əvəziyi və o şəxs əvəzliyindən sonra vergülün qoyulma məqamı haqqında. Onu qeyd edirəm ki, dəyərli müəllimlər, bu əg ismə əvəz edirsə, bu qeyd etdiyimiz hər iki nümunə ismə əvəz edən zaman ondan sonra ismə əvəz edirsə o bu. Ondan sonra isim gəlirsə, yəni bunlardan sonra isim sifət say ə, və ya uxta deyə bilərik ki zərf ə, və ya uxta bu sıranı artıra bilərik modal söz ə, və ya uxta bu sıranı belə artıra bilərik feili sifət gördünüzsə dəyərli müəllimlər yadınızda qalsın ki bu nitq isələri gəlirsə o bundan sonra və o bu isminə əvəz edirsə o zaman vergül işarəsi qoyulacaq. Məsələn deyirəm ki o Nərgizi çağırdı. Gördüyünüz kimi nə gəlib ondan sonra. Birinci oya fikir verək. Görək o ism əvəzidir yoxsa sifət əvəzidir. Məsələn deyirəm ki, o bina gözəldir. Hansı bina o? O burada təbii ki, sifət əvəzidir. Sualdı ilə müəyyənləşdiririk. Bir də deyirəm o Nərgizi çağırdı. O kim? Bunun şəxs əvəzi olması üçün tez bunu silirik. Hər hansı bir adam qoyuruq. Məsələn yazıram Ali Nərgizi çağırdı. Görürsünüz? İsim gəldi deməli. Deməli o burada nəyi əvəz edib? Şəxs əvəzi funksiyasında. Yəni işarə məqsədə xidmət edib. Deməli O-dan sonra isim gəlirsə, vergül qoyulacaq. Dəyimiz qayda gördüyüz. Və ya da sifət gəlirsə, o bu ismin əvəz edən zaman. Məsələn, yazıram ki, o gözəl qızdır. Görürsüz, gözəl sifətin ixtisası olaraq, düzdür? E, sifət gəlib, deməli o nədir? E, Odan sonra vergül qoyulacaq. Və ya da sayı gələndə, deyim ki, o 10-cu sinifdə oxuyur. O 10-cu sinifdə oxuyur. Nə olacaq burada? Verj qoylar, sizə qoyulmaz. Təbii ki, qoyurlar. Çünki niyə? 10-cu sayındiksə olaraq. Yəni say gəlirsə, sifət gəlirsə, isim gəlirsə və ya hətta zərf gəlirsə, deyirəm o yuxarı qalxdı. Və ya hətta onun yerinə biz bu da qoya bilərik. Yəni fərq eləmir. O bu fərq eləmir. Yəni hər ikisini qoya bilərik. Bu onun sintaksur deyə bilərik. Və ya hətta bu onun yerinə bu da qoya bilərik. Bu yəni hər ikisini yaza bilərik. Yuxarı qalxdı. Nə olar burada? Virgül qoylar, qoyulmaz. Təbii ki, o dan budan sonra virgül qoylar, çünki yenə zərf gəlibdir. Və uğurda modal söz gələndə deyirəm ki, o bəlkə o bəlkə gəldi. Bəlkədən sonra virgül qoyulacaq. Sual verəsiz ki, müəllimə, niyə digər nitqlərində yox, modal sözdə virgül qoydu? Yadınızda qalsa, modal söz cümlədə vergilə vasitəsilə ayrılır. Cümlənin ortasına gəldikdə hər kəsə vergil olur. Yəni burada bəlkəyə görə qoyulan vergül də, oya görə qoyulan vergül deyil. Hesab edirəm ki, bu aydan oldu. Və ya hətta deyirəm o oxuyan tələbədir. Burada vergül qoyulacaq çünki fel sifət gəlibdir. Odan bundan sonra vergül qoyulur. Yenə də bir daha təkrarlayıram, unutmayın. O bundan sonra ism əvəz edən o bundan sonra vergül o zaman qoyulur ki, özündən sonra isim gəlsin, sifət gəlsin, sayı gəlsin, zərf gəlsin, modal söz gəlsin və s. Amma bu yəni bunlardan sonra vergül qoyulur. Amma yadınızda qalsın, o-dan, b-dan sonra fel və ya da əvəzlik gələrsə, əvəzlik gələrsə, yəni o bu ismin əvəz edəndə edirsə də, vergül işarəsi qoymayacağıq. Bəs isə səbəbi niyə? Məsələn deyirəm ki, o gedir. Belə yasam düz olar, sizcə səhv olar? Səhv olar. Çünki niyə? O-dan sonra getmək feili gəlibdi. Feil gəlirsə qaydaya uyğun deyilir ki, vergül qoyulmayacaq. Və ya da əvəzlik gəlsə, deyirəm ki, o həmin otaqda. Odandan sonra virgül qoyulmaz, çünki həmin nədir? Nitq səsləyərək əvəzlikdir. İstisna bir məqam var, dəyərlilər müəllimlər. Yadınıza qalsın, o-dan, bu-dan sonra əvəzlik gələndə o zaman virgül qoyulur ki, həmcin sürulonda çıxış etsin. Məsələn, deyirəm ki, o mən o mən tutaq ki o mən və Əli Park parka getdik. Belə bir, bir cümlə yazıram. Burda o-dan sonra qoyulan vergül əslində mən əvəzlik gəlib də, düzdürmü? Əslində vergül qoyulmamalı idi. Niyə vergül qoyduq? Buna görə vergül qoyduq ki, həmcin sürüzdə, həmcin sürüzlə oldu çıxış edən sözlər gördünüzsə, bilin ki, həmcin sürüzlər vergül vasitəsilə ayrılır. Bunu da bilmiş olduq. Hesab edirəm ki, əvəzlikdə bu məqam aydın oldu sizə. Daha sonra dəyərlə müəllimlər Ə bir də bir şey qeyd edim. Məsələn, hər sözü ayrılıqda işləndikdə təyinə əvəzlikdir. Amma hər sözündən sonra, yəni mən bu sözü belə gördümsə, məsələn deyirəm ki, hər insana güvənmək olmaz. Hər burda təyindir. Təyin əvəzlikdir. Təyin yox, təyin əvəzlikdir. Hərdən sonra kəs sözü, şey sözü və ya da hər nə, bax bu sözlər gördünüzsə hər kəs, hər şey, hər nə, yəni bu ifadələrdə qədər də olsa bunu buradan silim, qoyundular, başa düşəsiz. Yəni bu ifadələri gördünüzsə bilin ki biz buna bu nümunəyə qeyri-müəyyən əvəzlik deyəcəyik. Əvəzlik. Məsələn deyim ki, hər kəs hazırlığa gəlib və ya da hər şey yaxşı olacaq, hər nə öz hər nə istəsə əldə etdi vəsaitə. Yadınızda qalsın, amma hər sözündən sonra an gün il dəqiqə dəqiqə vaxt popuy ifadələr görür. Yəni zaman məzmunu bildirən sözlər gördünüzsə bilin ki, bu nitq hissəsi olaraq biz bu sözü zərf götürəcəyik. Məsələn deyirəm ki, hər gün bizə gəlir. Nə vaxt, nə zaman hər gün. bunu da bilmişik olduq. Və ya hər an, hər vaxt vəsairə. <laughs> Daha sonra dəyərlilə müdavimlər və əziz abtrendlər, nələri vurğulamaq istəyirəm? Məsələn, başlıq olaraq qızıl qayda deyirəm və qızıl qayda ona görə deyirəm ki, testdə qaranlıq qalan mövzulara çalışacağam ki, bir video altında birləşdirim. Məsələn, dilimizdə bəzi ifadələri var ki, məsələn, ə, hesab edirəm ki, əvəzliklə bağlı elə bir çətin mövzu qalmadı orada. Ə, bir dənə bir şey unutmayın. İndi zərflə bağlı qaranlıq qalan məqamlar nədir? Onları toxudum. Yadınıza qalsın ki, dilimizdə Məsələn, sayı təkrar görürsüzsə 11, 55 vəsailə bax belə formada görürsüzsə 10, 10, 100, 100 vəsailə. Yəni sayda təkrarlanma gördünüzsə, birinci bu nitq hissəsi olaraq zərfdir. Aydın oldumu? Biz bunu say müərrəkəb sayı kimi götürmək hüququmuz yoxdur. Məsələn, bu olsaydı 56 ə oçaysız deyəndə bunu say götürəcəyik nitq hissəsi olaraq. Amma mən tutaq ki, deyirəmsə 5 5, 10, -10 100, 120, 20 və sair bu formada deyirəmsə, nitq hissəsi olaraq, yəni təkrarlanma görürsünüzsə bu zərf olacaq. Amma ıı, bu formada 5 6, 7, 8 və sair bu formada görüsə nitq hissəsi olaraq sayı olacaq. Bunda demiş olduq. Növbətə məqam nədir? Məsələn, bir sayına yönlük aldıq işlənən bir sayına digər saylar artırılırsa, məsələn 1-ə, 5, 1-ə min 1-ə 1 bir vəsailə 1-ə bir. 1. Bax bu sözlər gördünüzsə, yadınızda qalsın, bu da nitq hissəsi olaraq zərf olacaq. Yəni yönlü caldı işdənə bir sayna digər saylar artırılırsa, nitq hissəsi olaraq biz bunu nə götürəcəyik? Zərf götürəcəyik. Bunu da bilmiş olduq. Sonra zərflə bağlı testə vacib olan məqamlardan nələri toxunmaq istəyirəm? Məsələn, yadınızda qalsın ki, yadınızda qalsın ki, dilimizdə deməli zərflərdə yadınızda qalsın ki, vacib məqamlardan biri nədir? Zərf ə, ümumiyyətlə hərəkətə aid olur da, bilirsiniz kimi. Çox vaq bunu müdavinlər tapan zaman çətinlik çəkirlər, amma siz əsas diqqət edəcəyiniz məqam zərf həmişə feilin qarşısında gəlir deyə düşünmək yanlışdır. Zərf hərəkətə aid olur, feilə aid olur. Feilin qarşısında gəlməyə də bilər. Bunu da unutmayın. Daha sonra vacib məqamlardan biri nə ola bilər sayla bağlı növbətə deyəcəyim əsas məqam var. Yadınızda qalsın. Məsələn, mən yazıram burdan 1 lik 1 incə və ya da yazıram ki, tutaq ki, burdan 1-cilər. Bir də yazıram 1-dən. Bağ dəyərli müdavrimlər və əziz abituriyentlər. Əsas diqqət edəcəyiniz məqam, məqam nə olsun burada? Bir sayından burada birlik yaranıb. Yəni biz bunun itkisəsi olaraq soruşsa, kökünü soruşsa, say deyəsiz. Yarandığı nitq hissəsi isimdir. Yəni birlik isimdir, bunu unutmayın. 1-ci deyirəmsə, bir sayına indi şəkil çatdırmaqla saydan say yaranır. Bu saydır. 1-cilər deyirəmsə, bir sayına 1-ci say yaranıb. 1-cilər artıq say isimləşib. İsimləşib, nit hissəsi olaraq soruşsaq, yenə də say götürəsiz bunu. Yəni nit hissəsi olaraq soruşursansa saydır. İsimləşmək isim olmaq anlamı deyil. İsimləşmək ilə yadınızda qalsın ki, ə, yəni a, demirəm isim olubdur, deyirəm isimləşibdir. Yəni ismə məxsus xüsusiyyətə daşıyıb. Çünki cəm şəkilçisi ilə işlənib. Amma birdən deyəmsə bir sayından dən şəkilçisi artırmaqla artıq zərf yaranıb, dəyərlə müdavimdə birdən. Yəni bunu iki cür düşünə bilərəm. Bunu da qeyd edim. Birdən deyirəm qapı döyldü. Qəfildən qapı döyldü də burada zərfdir. Amma bir də var deyirəm ki, birdən 2 çıxmaq olmaz, tutaq ki, düzdür? Çıxmaq olmaz. Belə bir nümunə yazıram, olmaz. Burada birdən 2 çıxmaq olmaz deyirəm, səs burada say isimləşibdi. Yəni bir sayna dandan çıxış xal şəkilçisi artırıbdı. Say isimləşib. Yəni bu saydır. Amma birdən qapı döyldü deyəndə, yəni bu qəfildən mənasını verirsə, burada qəfildən Burda nədir? Burda zərfdir. Bunu da bilmiş olun. Sonra dəyərli müdavrilər, vacib olan məqamları qeyd edəcəm. Yenə də deyirəm, testə düşən önəmli məqamlar nədirsə, onlara toxunacağam bir video altında. Deməli, bu sayla bağlı bir çoxlarınızın yaralıyır dəmnəm ki. Məsələn, ı -ı -ı, lıq şəkilçisi vasitəsilə biz bildiyimiz kimi sayları artıra bilirik də. l, l, l götürəsən lıq, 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 lıq şəkilçisinə. İndi bunun işlənmə məqamını qeyd etdim, dəyərli müəllimlər. Yadınızda qalsın, pul vahidinə buluq-liq şəkilsiz sayı artırılırsa pul vahidi yaradırsa. Çox-çox üzr istəyirəm. Səliqəsiz oldu. Əslində tələsirəm, çox şey demək istəyirəm sizə pul vahidi. Pul vahidlərinin sonunda gördünüzsə, məsələn 100 sayından lıq şəkilçisi artırdımsa, yəni yüzlük bu pul vahidi mənasında işlənirsə, yadınızda qalsın ki, nitq hissəsi olaraq biz bunu nə götürəcəyik? Nitq hissəsi olaraq biz bunu yüzlük deyirəm, artıq isim yaratdı. Yəni pul vahidi yaradırsa. Məsələn, yazıram beşlik. Yəni beşlik o gördüyümüz pul vahidi də əskinas. Və ya hələ onluq deyirəm ki, məsələn, babam mənə onluq verdi. Və ya hələ deyirəm, mənim iki beşliyim var. Beşlik deyirəmsə, burada nə olacaq? İsimdir. Bunu unutmayın. Amma lıq şəkilçisindən sonra, məsələn, yazıram ki, beşlik klon düzdür klon burda beşlik nədir nitqisəsi olaq bunu sifət götürəsiz yəni özündən sonra isim tələb edirsə bu sifətdir və ya da yazıram yüzlük lampa yüzlük lampa nədən yarandığını soruşsa saydan yaranıbdır hansı nitqisəsi olubdur sifət olubdur bunu da unutmayın amma birlik sözü yadınızda qalsın ki birlik artıq nitqisəsi olaraq isimdir bunu da demiş oldum Dans sonra vacib olan qeydlər nələrdir, əzməllər? E, Yadınızda saxlayın ki, məsələn, dilimizdə işlənən e, canın işlənmə məqamı var ki, bir çoxlarınız üçün qaranlıq qalan məqamdır. Ça ümumiyyətlə ça e, şəkilçisi haqqında danışacağam. Bunu işlənmə məqamı genişdir. Yəni çox uşaqlıq halıdır. Bunu da müdavimlər və şagidlər üçün çox çətinlik törədir, əminəm ki. Məsələn, ça isim düzəldən şəkilçisi var, 1. Bu 1. İkinci ça nə var, ədat var. Ədat kimi işlənir. 3-cü cəni qoşma düzəldən şəkilçi kimi deyə bilərik, qoşma şəkilçi kimi və ya qoşma kimi deyə bilərik. 4-cü cəni zərf düzəldən şəkilçi kimi deyə bilərik, düzdür mə dəyərli müəllimlər və abituriyentlər. Bunun seçilmə yolları var ki, bu seçilmə yolları haqqında indi sizə məlumat verməyə çalışacağam. Görək necə seçə bilərik. Deməli, isim düzəldəndənca deyirəmsə, isim düzəldəndənca. Məsələn, yazıram düşüncə düşüncə, düzdür? Düşünmək fiilindən düşüncə yaranır da. Deməli, burada nədir? İsimdir. Və ya da yazıram əyləncə, əyləncə. Əylənməkdən əyləncə yaranır da, düzdür məzərlərim? Deməli, əylənməkdən əyləncə yaransa isim düzəldi. Və ya da düşüncə, açıqca, gödəkcə və s. isim düzəldən şəkilçisi. Bunu bildik. Deməli, isim düzəldən şəkilçisi gəlmişdən sonra nə olur? leksik şəkilçisi olur. Bunu bildik. Düşünmək fiilindən düşüncə, əyləmə fiilindən əyləncə və ya da ə, gödək sifətlə gödəkçə, açıq sifətlə açıqça vəsəl yarada bilərik. Daha sonra ə, zərf kimi işləmə məqamı, isim kimi işləmə məqamını dedik, hesab edirəm üstünə bir kres çəkək. Zərf kimi işləmə məqamı haqqında danışaq. Zərf kimi necə işlənir? İki cür işlənir, əzizlərim. Yadınızda qalsın, dil bildirən sözlərin sonunda gördünüzsə, məsəl yazıram rusca, almanca, İngiliscə, almanca və s. rus sözüncə, yəni dil bildirən sözü artırıldı da. Məsələn, deyirəm mən almanca öyrənirəm. Ça burda nədir? Zərfdən şəkilçi. Bu bir qayda. Zərf düzəldir və yalnız zərf düzəldən şəkilçi kimi yox. Eləcə də sifətin müəyyəz zərfin sonunda can şəkilçinin görəndə də zərfdən zərf və ya sifətdən zərf yaranır. Yəni topluda düşən vacib testlər içərisində bunun dadı da var. Bun buna da nümunə var. Necə? Sərf. Məsələn, yazıram ki, tutaq ki, asta Astaz sözünə astanecə nətər ne zərfdir də. Astalca deyirəmsə də zərf olacaq. Və ya hələ yazıram ki, yavaş, yavaş zərfinə yavaşcı artıranda ya yenə də zərfdən yaranmış zərf oldu. Aydın oldu? Bax bu məqamı da unutmayın. Və ya hələ xəlvət sifətindən xəlvətçi sözünü, xəlvət sözünə xəlvətcə yaratdım ki, nitq səsi olaraq zərf olacaq. Zərfində kimi də işlənmə məqamını qeyd etdim. Hesab edirəm başa düşdünüz. Güman edirəm başa düşmədiyinizsə bir də videonu təkrar-dala qaytarım və təkrar-təkrar baxın. Deməli qoşma kimi işlənməsi necə müəyyənləşdirəcəyik? Ca qoşma kimi işlənəndə yadınızda qalsın, onu qədər sözü ilə əvəz edin. İlə sözü ilə əvəz edin. Görə sözü ilə əvəz edin. Fərqi ilə sözü ilə əvəz edin. Fərqi ilə. Bax bu sözlərlə əvəz edə bilirsinsə, canı sözü cümlədən çıxarıb bu qeyd etdiyim nümunələrlə əvəz edə bilirsinsə, bilin ki, qoşmadır. İndi nümunəni yuxarıdan yazaq və siz də diqqətlə baxın. Baxt tutaq ki, burdan yazıram ki, yaşca sizdən böyüyəm düzdür böyüyəm nəsə belə bir şey yazım yaşca da mən bu canı buradan silib buradan yaş fərqi ilə deyə bilərəmmi fərqi ilə fərqi ilə deyə bilərəm də düzdür yaş fərqi ilə sizdən böyüyəm deyə bilərəmmi deyə bilərəm deməli burdakı ca nədir burdakı ca qoşma düzəldəndir yəni qoşmadır və yaxud da ilə, məsələn deyirəm ki, yol boyunca yol boyunca işıqlar közərirdi. közərirdi. Yol boyunca da yol boyuncadakı canı burdan silib ilə yaza bilərəm, yol boyu elə deyə bilərəmmi? deyə bilərəm. Deməli qoşmadım çəburda. Vəqtdə yazıram ki, feilin mənaca aşağıdakı növləri var. Aşağıdakı növləri var. Mənaca sözündə üzr istəyirəm səhv yazdım. Mənaca. Mənasına görə deyə bilərikmi? Deyə bilərik. Deməli canı burdan silib mənaca görə sözü ilə əvəz edə bilərəmmi? Əvəz edə bilərəm. Deməli nədir burdakı ca? Qoşmad. Məsələn belə bir nümunə verirlər. Bəzən şəkilçiləşmiş köməksizinin qıssası çox vaxt müdavimlər qarışdırır. Məsələn, felin quruluşca, tutaq ki, felin mənaca aşağıdakı növləri var deyirsə, burada nitq hissəsinin neçə nitq hissəsi verilib yazılır. Məsələn, siz burada nitq hissəsi olaraq mənaca sözün bir söz kimi götürməyin. Burada iki nitq hissəsi var. Məna bir sözdür, cədadaki köməksin qessəsi olan bir qoşmadır. Bunu da unutmayın. Yenidə qeyd edirəm, bir daha təkrar olsun. Cə sözünü cümlədən çıxardın. Əgər onu qədər sözü ilə, sözünən, sözünən, ilə sözü ilə, görə sözü ilə fərqi ilə sözlən əvəz edə bilirsənsə, birinci qoşmadır. Bunu da demiş olduq qoşma kimi çıxdırma məqamını, üçüncünü qoşma. Daha sonra bir də ədadif funksiyasına çıxış edir. Yadınızda qalsın, çoğaltma dərəcəli sifətlərdə işlənən çoğaltma dərəcəsini yaradan morfoloji ilə yaradan şəkilçilər cəhətində biz ca deyirik. Məsələn, xırdadan xır Üzr istəsəm, xırdaca Xırda sözünə xırdaca yaratdıq da öz yadda sa qalsın ədad kimi də işlənəndə qoşma kimi də işlənəndə o qrammatik şəkilçisi olur amma zərf düzəldəndə və isim düzəldəndə şəkilçikmi standıqdı ki də su so, leksik şəkilçisi də bunu unutmayın xırdaca deyirəm balıq tutaq ki və ya da deyirəm körpəcə körpəcə ta ki dücə düzdür kürpəcə, yəni körpə sözündən cadi şəkildə yaradılıb də. Yəni onun körpəliyin dərəcəsini çoxaldırdı ki, yəni, çox körpə deyən. Aydın oldumu? Hesab edirəm ki, bu məqamda aydın oldu. Ən yəni, canlı işlənməsi haqqında bu qədər. Daha sonra, dəyərli müəllimlər, son olaraq da k-nın işlənməsi haqqında məlumat verim. Bununla da yekunlaşdıraq. Bir də çıxı həm şəkilcikim işlənir. Birinci şəkilcikim işlənməsindən çıxdan danışaq. Bunun müəyyənləşdirmə hansı yolla olur? K biri var. Yadızlı qəsən sifət düzəldən şəkilçi, bir də var, isim düzəldən şəkilçi. Bunu necə ayır eləmək olar bir-birindən? Dəyərlilə müəllimlər və əziz abituriyentlər. Burada vacib olan bir məqam odur ki, sifət kimi işlənən k, ki, yəni sifət düzəldən k daha doğrusu. Zərf in sonu artılır. Məsələn, yazıram burdan belə bir nümunə. Tutaq ki, yazıram ki, dünən ki dünənki, düzdür? Dünən sözü görsək də nə olar, nitq səsi olaraq zərf. Amma dünənki deyirəm siz artıq zərfdən yaranmış sifətdir. Və ya hətta axşamki. Nitq səsi olaraq nə götürəcəm? Sifət götürəcəm. Və ya hətta sabahkı. Sabahki. Bir də təkrarlayıram. Yadınızda qalsın ki, zərfin sonunda k şəkilsi gördüyünüzsə nitq səsi olaraq sifətdir amma isim düzəldir həmçəndəki. Bunu necə müəyyənləşdirə bilərik? Yadınızda qalsın, yiyəlik hal şəkilçisindən sonra k gördünüzsə, birinci o isimcildir. Məsələn, indi nümunəni burdan yazaq. Məsələn, yazıram ki, sizinki. Sizin ki. Düzdürmü? Sizinki deyirəmsə, burada siz əvəzlikdir, onun iyyəlik aldı, ki leksik. Bu nə olacaq? Bu isimdir. Sizinki deyirəmsə, isimdir ixtisası olaraq. Bu qeyd etdiyimiz dünənki, axşamki, sabahkı, inişilki, bildiri ki vəsarı bugünkü bunlar nitqliksəsı olaraq sifətdir. Amma yiyəlik hal şəklisindən sonra k-ni gördüsə, avtomatik olaraq onu isim götürəsiz. Məsələn, başqa bir nümunə deyirəm. Məsələ yazıram ki uşağın ki. Sözününkü nədir uşaq, düzdür? Üm nədir yiyəlik halda? Qrammatik şəkilçisidir də. Ki nədir leksik şəkilçi? Nitqliksəsı olaraq uşağınki nə olacaq? İsim. Və ya da sizin ki. Və ya da evin ki və sərinin hissəsi olaraq ismidir. Kimin şəkilçi kimişləmə məqamını qeyd etdik. İnşallah qarşıdakı dərslərdə digər şəkilçidən ummuniya haqqında da geniş məlumat verəcəm. Və bir də kimin ədad və bağlayıcı kimi istifadə məqamı var ki. Bu necə işlənir? Bu təbii ki biçik yazılmayacaq, ayrı yazılacaq. Baş şəkilçi kimişlərdə qarşısına işarə qoymuşdum, amma indi qoymuram, çünki bu biçik yazılmır sözlərə. Yadınızda qalsın ki, bağlayıcı kimi işlənən ki, bağlayıcı kimi işlənən ki Yəni deməli, bağlayıcı kimi işlədikdə özündən sonra feil və ya da ismin xəbər tələb edir. Yəni özündən sonra ya ad gəlməlidir, ya feil gəlməlidir. Məsələn, yazıram ki, bilir ki bilir ki, oxumalıdır. Oxumalıdır. Düzdür? Belə bir nümunə yazdım. Bilir ki, görürsüz hərəkət gəlib də özündən sonra. Deməli, avtomatik olaraq bu bağlayıcıdır və özündən sonra vergüllə ayrılacaq. Məsələn, yazıram ki, Məsələ budur. 2 hazırlaşmalısınız, hazırlaşmalısınız və s. Burada nədir bu? Budur gəlib də. Yəni ismi, yəni belə deyək də, bu əvəzlikdir də, bilirsiniz kimi. Əvəzlikdir xəbəri çəkməzdən istifadədir. Yəni özündən sonra isim və ya da fel gəlirsə, bunu unutmayın ki, bu bağlayıcı funksiyasında olacaq ki, fel və ya da isim xəbər gəlirsə. Amma yadınızda qalsın, özündən sonra əgər əvəzliyi kəransa bir şəxs adı, yəni belə deyək də, fiildən başqa, vaxt ismindən başqa digər liqselər gəlirsə, yadınıza qalsın ki, ki nə olacaq? ədat olacaq. Məsələn deyirəm ki, bunu silək. Məsələn yazıram burda. Mən ki belə demirdim. Mən ki belə demirdim. Düzdür? Bax burada ki nə olacaq? ki ədətdir. Niyə ədətdir? Çünki özünə sonra nə gəlibdi? Ə, ə əvəzliyi şəxs adı, yəni 페dən başqa hər hansısa bir nümunə gələrsə, yadınızda qalsın ki, o ədət olacaq. Və ya da başqa bir nümunə yazaq. Cümlənin sonunda da ki-ni görsəniz, bilin ki ədət olur. Deyirəm ki, sual ədəti olur. Məsələn, yazıram ki bilmir bilmirdin ki bu nədir ki? ədət yaddınızda qalsın. Yəni bir də təkrarlayiram. İsmin xəbər və ya feili xəbərin qarşısında gördüyünüzsə ki, bağlacıdır, əks halda isə ədətdir. Aydın oldu? Məsələn deyirəm ki, Həsən ki bunu bilir, burada nədir? Ədət Hesab edirəm ki, bu məqam aydın oldu. Son olaraq da danışlanma səhibi haqqında məlumat verim, bununla da yekunlaşdıracağıq. Danışacaq çox şeylər var, amma vaxt məhdudiyyəti o qədər, ın, yəni qısa qaldığı üçün biz məcburuq ki, qısa şəkildə videolar çəkək. Bidirəm ki, ıı, yəni çox uzun səslı videolara baxmaq və izləmək sizin üçün cansıxıcı gəlir, amma bunu öyrənmək məsuliyyətindəsiz, əgər bu yola başlamısınızsa. Hesab edirəm ki, bax bu vacib qaydələr var ki, bax bunları bilməniz zəruridir. Yəni bunlar testə düşən vacib məqamlardır çünki. Deməli danışacağım son olaraq dağdır ki, dağ həm şəkildə kim işlənir, dağdə necə işlənir? Məsələn, zərf düzəldən şəkilçikimdə işlənir. Bir də yerlik hal şəkilçikim işlənir. Bunu necə müəyyənləşdirəcəksə, sualı ilə təbii ki, iş növbədə. Ən rahat yol budur. Məsələn, kimdə nədə harada sualını verə bilirsə, isə bəngi yerlik halda olan o isimdir. Məsələn, deyim ki, məktəbdə tədbir var harada görürsüz harada sual cavabı idi. Və ya hətta deyirəm ki Nərgizə kitabım qalıb kimdə görürsüz yeri kanal sual cavabı idi. Və ya hətta deyirəm evdə yeni qəzet var. Harada. Və ya hətta deyirəm ki dəftərlərdə maraqlı şəkillər var nədə. Yəni kimdə, nədə, harada sözünün sualını gördünüzsə, birinci yeri kanal olacaq. Zərf kim işlənəndə isə, yadınızda qalsın, zaman bildirən sözlər var ki, məsələn gündür, aydır, ildir, və ya həftədir. FT daha sonra deyə bilərik ki, ail həftə və yaxud da fəstlər yaz, yay, payız, qış vəsailə qış vəsailə və yaxud eləcə də ilin 12 ayı, məsələn, mart, aprel, may vəsailə mart qoyası ilə mart, aprel, may, iyun vəsailə yen yəni, hamısını yazmıram, birinin nümunə olaraq yazıram. Beləcə də o əvəzliyidir. Yadınızda qalsın, bunlardan sonra bu qeyd etdiyimiz və bu tipli zaman bildirən sözlərdən sonra daha şəkilçi gördünüzsə, dəyərli müəllimlər və aziz abituriyentlər, bilin ki, bu zərf olacaq nitq hissəsi olar. Məsələn, gündə deyirəmsə, gündə, nə vaxt, nə zaman gündə zərfdir bu. Yadızda deyirəmsə zərfdir, martda deyirəmsə, apreldə deyirəmsə zərfdir. Qışda deyirəmsə, onda deyirəmsə zərfdir. İndi bunun işlənmə məqamı var ki, bunu var indi önəmli şeydir ki, bunu qeyd etdim sizə. Nədir bu önəmli məqam? Yadısa kəsən ki, bu işlənən da şəkilcisidir, da şəkilcisidir. Məsələn deyim gündə sözünü. İki cür düşünə bilərəm bu sözü. Siz sualına yenə də sualına fikir verməsiniz. Sizin üçün ən rahat və praktiki yol sualına fikir verməkdir. Məsələn gündə dayanma deyirəm, qaralarsan. Dayanma. Və ya düzdür, gündə dayanma. Yəni burada gün günəş mənasında da bildiyiniz o gündür, günəş yəni. Aydın oldumu? Yəni bu mənada işlənir ki, burdakı da yelilik hal şəkilcisidir. Amma bir də va deyim gündə bizə gəlir gündə bizdədir deyirəmsə bizdədir. Nə vaxt, nə zaman bizdədir, gündə bizdədir. Görürsüz, burada gün sözü dadə şəkil çatdırmaqla zərf yaranıbdır. Yəni bax bu kimi məqamlara fikir verməyiniz əhəmiyyətlidir. Sonra hə, hə, bir də o əvəzi haqqında danışma. Ondan. O əvəziyni artırılan da şəkilsiz zərf yaradır. Necə yaradır? Məsələn deyirəm ki, ondan mən uşaq idim uşaq idim. Düzdür, belə bir cümlə yazıram. Onda nə vaxt, nə zaman, onda görsüz zaman zərfidir. Bəzən bunu şagirdlər çaşır. Nədə çaşır? Yadınızda qalsın, onda sözü burada o əvəzlikdir. M bitişdiricidir. Daha isə onda, üzr istəyirəm. Onda, yəni bu daha isə e, leksik olan zərf cəhəti. Onda nə vaxt, onda. Bir də yadınızda qalsın ki, həmçinin də e, danı yedik haşa kimi də düşünə bilərik. Məsələn deyirəm onda kitabım qalıb. Yəni əlidə kitabım qalıb də. Məsələn yazıram onda kitabım qalıb Belə bir nümunə yazdım, düzdür? Onda sözünü mən başqa bir şəxs adı ilə əvəz edə bilərəm. Məsələn, "50-də kitabım qaldıya bilərəm" deyə bilərəm. Deməli, burdakı da daha də nədir? Yeri qal şəkilçisidir. Yəni burada indi necə təhlil edəyirik? Sözün kökü yenə də əvəzlikdir. N bitişdiricisi də bitişdirici samitdə bildiyimiz kimi nə leksikdir, nə qrammatikdir. Da isə nə olacaq? Da isə yeri qal şəkilçisidir. Bax bu kimi məqamlara diqqət etməyiniz rica olunur. Dəyərlı müəllimlər və əziz şagirdlər, hesab edirəm ki, videomda, yəni yetəri qədər sizə Geniş informasiya ötürməyə çalışdım. Bacardığım qədər çalışmağa çalışdım. Çünki yenə də deyirəm, vaxt məhdudiyyəti, uzun videolar, yəni belə deyək də, saatı, müddəti geniş olan videolar paylaşılanda bəzən şagirdlər üçün və eləcə də müəllimlər üçün cansıxıcı gəlir. Ona görə məcburam ki, qısa şəkildə videolar çəkin, paylaşım. Hansı mövzularda, hansı hissələrdə çətini çəkirsinizsə, o isə çətini çəkdiyiniz mövzuları şərh bölməsində yazın. Çalışacağam ki, o mövzuları sadə dildə, daha anlaşıqlı şəkildə sizə izah edim. Hər birinizə uğurlar, hər birinizə izlədiyinizə görə təşəkkürümü bildirirəm.